Hər vaxtınız xeyir. Mövzumuz icbari tibbi sığortadır. Müsahibimiz icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zaur Əliyevdir. Zaur Əliyev, xoş gördük sizi. Hər vaxtınız xeyir. İcbari tibbi sığorta 2020-ci ilin yanvarın 1-dən mərhələli şəkildə tətbiq olmağa başlayacaq. Artıq regionlar da məlumdur. Bildiyimə görə ilk olaraq şimaldan başlanacaq tətbiqinə. Və digər rayonlar hansılarda, hansı rayonları əhatə edəcək, nə qədər müddətə əhatə edəcək, bu barədə xahiş edirəm. Bildiyiniz kimi, bu yaxınlarda bizim qanunda dəyişiklik oldu Milli Məclisdə və artıq həmin o qanunda da mərhələli tətbiqlə bağlı da öz əksini tapmışdır bir maddə. Deməli, mərhələli tətbiq nədən ibarətdir? Bizdə Azərbaycan geografik olaraq 4 hissəyə bölünübdür. Bu, şimal, qərb, cənub və Bakı-Sumqayıt tapşırılıbdır. İlk rübə şamil olunur şimal rayonu, burada 20 rayondan söhbət gedir. Bu, Quba, Xaçmaz, Qusar və digər tərəflərdə Balakən, Şəki, Zaqatala, bütün Qəbələ, bütün bu zonalar əhatə olunacaq ilk rübdə. Və növbəti rübdə artıq qərb rayonlarının tətbiqi gözlənilir, hansı ki bunlar da Gəncə, Şənkir, Tovuz, Axtafa bu istiqamətdə olan rayonlardır. İlk rübdə 20 rayondur, ikinci rübdə 17 rayondur, üçüncü rübdə Cənubdur, hansı ki bunlar da Lənkəran, Astara, Masallı, o ətrafda olan rayonlardır və orada da 14 rayondur və dördüncü rübdə artıq Bakı, Sumqayıt, Abşeron nəzərdə tutulur. Və beləliklə 2020-ci ilin sonuna qədər icbari tibbi sığorta bütün ölkə üzrə tətbiq olunacaq. Yəni, bu mürəkkəb bir prosesdir, bunun üçün də bir zamana ehtiyac var, ona görə də mərhələli şəkildə tətbiqinə zərurət yarandı. Bəli, tamamilə doğrudur. Kifayət qədər göründüyündən də mürəkkəb bir proses. Çünki bildiyiniz kimi, Azərbaycanda səhiyyə sistemi artıq Sovet dövründən də qalmış, uzun bir müddətdə bir sistem var, oturmuş bir sistem var. Bu sistemdə iştirakçılar var, yəni bu həm tibbi personaldır, həm əhalidir və həmin o sistemdə müəyyən qaydalara öyrəşiblər artıq bu prosesdə işləməyə və bunu birdən-birə dəyişmək bir o qədər asan bir iş deyil. Əslində, biz görürük ki, vətəndaşlarımızdan da müraciətlər olur ki, bəs niyə hamısı birdən başlamır? Çünki biz, xatırlayırsa, biz daha öncə 1 yanvardan hər zaman elan edirdik ki, başlayacaq. Amma 2019-cu ilin hazırlıq işlərində də, bütün bu proseslərdə də, müxtəlif hökumət qurumları ilə müzakirələrdə də biz gördük ki, biz prosesi əgər bu islahatı istəyiriksə ki, uğurlu həyata keçsin, müəyyən dərəcədə bunu mərhələli şəkildə həyata keçirmək daha məqsədə uyğundur. Nəticə itibarilə biz istəyirik ki, bu layihə uğurlu olsun, vətəndaşlarımız bundan yararlansınlar. Ona görə də bunun mərhələli tədbiqi daha məqsədə uyğun görüldü. Zaur müəllim, əhalini maraqlandıran əsas məsələlərdən biri sığorta haqqı ilə bağlıdır. Sığorta haqqı nə vaxtdan ödənməyə başlanacaq, kimlər tərəfindən ödənəcək və mexanizm necədir? Bir də ki, adam başına nə qədər məbləğ düşür? Bir açıqlama vermək istəyərdim. Əgər xatırlayırsa, bizim daha öncəki tibbi sığorta haqqında qanunda əhalinin bir qismi dövlət tərəfindən maliyyələşməsi gözlənilirdir. Bir qismi isə özün sığortalanması. Yəni ki, əsas dəyişikliklər baş verdi daha çox özünün sığortalanma hissəsində, eyni zamanda dövlət tərəfindən. Daha öncə dövlət büdcəsindən nəzərdə tutulurdu ki, adam başı 29 manat vəsait ayrılacaq bütün iqtisadi fəal olmayan əhali üçün 29 manat nəzərdə tutulmuşdur. Bunlar pensiyonerlər, uşaqlar, əlillər. Və iqtisadi fəal olan əhali isə özü sığorta haqqısını ödəməli idi. İşləyən əhali. İşləyən əhali. Hətta işləməyən, amma iqtisadi fəal əhali də deyərdim. Orada həmin o təbəqədə var. Və artıq yeni qanunda isə bu dəyişdi, tamamilə dəyişdi. Artıq dövlət bütün əhali üçün 90 manat vəsait ödəyir. Yəni, bu dövlət büdcəsinə maliyyələşir. Heç bir vətəndaş tərəfindən ödənilmir bu vəsait. Və bu da 900 milyon bir vəsaitdən söhbət gedir. İl ərzində nəzərdə tutulur, hər adam başına 90 manat dövlət özü ödəyəcək. Bəli, hər il dövlət 90 manat adam başı ödəyəcək. Ondan savayı, deməli, işləyən kateqoriyalar ki, kimlər ki var, vətəndaşlarımız hal-hazırda, rəsmi muzda işləyən şəxslər, bunların da əmək haqlarından, kim ki dövlət və neft sektorunda işləyirsə, 2% işə götürən 2% işçi ödəyir və
kim ki özəl sektorda işləyirsə 2020-ci ildə 1 illik güzəşt olunur onlar üçün, qanunda da böyük öz əksini tapıb. Onların da işə götürəndən 1%, işçidən də 1% tutulacaq əmək haqlarına. Həmin bu sığorta məbləğ haqlarının tutulması daha öncə biz yanvarın 1-dən təkliflə çıxış etmişdik agentlik olaraq və daha sonra biz yenə qanun artıq parlamentə təqdim olunanda layihə şəklində və hökumət üzvlərlə biz bunların müzakirəsini apardıq. Bütün bunun iqtisadi, sosial, texniki tərəflərini müzakirələr aparıldıqdan sonra belə bir ümumi bir qərar oldu ki, sığorta haqlarının yığılması 1 yanvar yox, 1 apreldən tətbiq olunsun. Və bu da bu şəkildə qanunda öz əksini tapdı. Siz dediniz ki, müxtəlif sahələrdə işləyən iqtisadi fəal insanlardan da söhbət edir ki, müəyyən məbləğlər də açıqladınız ki, nə qədər məbləğ olan sığorta haqqı verəcəklər. Bu, 90 manat adam başına ödənilən məbləğdən əlavədir. Bəli, 90 manatdan əlavədir. Bir dənə də məsələni xüsusilə qeyd etmək istəyərdim. Hansı ki, iqtisadi fəal əhali var, amma bunlar rəsmi muzla işləməyən şəxslərdir. Bunlar ola bilər ki, ümumiyyətlə işləmirlər, evdar qadındır və s. Onlar üçün qanunda daha öncə 120 manat nəzərdə tutulmuşdu illik sığorta haqqı. Amma bu da artıq 2023-cü ilə qədər ertələnibdir. Yəni artıq həmin o vətəndaşlar da növbəti ildən sığortalı sayılacaqlar və sığorta ödəməyəcəklər. Sığorta haqqı 2023-cü ilə qədər və bu da dövlət büdcəsinə və aksizlərdən gələn vəsaitlərdən maliyyələşdiriləcək. 90 manatın içərisində hansı xidmət nəzərdə tutulur? Xidmətlər, mən sizə belə deyim, bugün bizim vətəndaşı nə kimi müraciətlər olur tibbi xidmətlərə də? Əsasən olur ki, ambulator poliklinik şəkildə ixtisaslı həkimlərə müraciətlər olur. Digər tərəfdən müəyyən onlar üçün qan analizləri verməyə ehtiyac yaranır, laborator analizlər, şua diaqnostikalara ehtiyac yaranır. Daha sonra stasionar yatış, xəstəxanada yatmaq üçün əməliyyatlar, müxtəlif əməliyyatlar olur. Bütün bunlar təminatdadır. Yəni ki, bizim vətəndaşlarımız bugün rahat şəkildə gedib xəstəxanada necə həmin o xidmətləri ala bilirlərsə, bunu daha yaxşı, daha keyfiyyətli şəkildə artıq mərhələli şəkildə növbəti illərdə alacaqlar. İcbari sığortanın əhatə edəcəyi tibbi xidmətlər nədən ibarət olacaq? Bu təqribi 3000-ə yaxın bir xidmətlər zərfindən söhbət gedir. Yəni onun içərisinə ağır əməliyyatlardır, transplantasiyadır, onkoloji xəstəliklərdir, yəni bunlar daxildir? Onun içinə bəli, dəyəri yüksək əməliyyatlar daxildir, amma onkologiya bunun içinə daxil deyil. Çünki müəyyən dövlət proqramları var ki, bunlar ayrı bir büdcə ilə maliyyələşdirilir. Bu bildiyiniz kimi onkoloji xəstəliklərdir, şəkərdir, deməli vərəm xəstəlikləridir, dializdir. Bütün bunlar dövlət büdcəsindən ayrı dövlət proqramı şəkildə maliyyələşir. Onlar proqram bitənə qədər daxil deyilir. Amma həmin o proqramlar artıq 2020-ci ilin sonunda və 2021-ci ildə bitməyələri gözlənilir. Çünki bu dövlət proqramdır. Ondan sonra biz artıq onları da bizim xidmətlər zərfində əlavə eləməyi düşünürük gələcək. Zəhər müəllim, neft sektorunda çalışan insanlar var və onların da bildiyiniz kimi özlərinin tibbi sığortası var. Bəs onlarla bağlı məsələ nə idi olacaq? Deməli, neft sektorunda çalışan bu suallar mən çalışmışam, neft sektorunda çalışanlara da cavablandırım. Onların tibbi sığortasında müəyyən dəyişikliklərə ehtiyac yaranacaq. Yəni ki, hansı xidmətləri ki artıq biz verə bilirik, həmin o xidmətlərdən ola bilsin ki, onların xidmətlərində azalma olsun. Artıq çünki buradan da ala bilirlər o xidməti. Və digər tərəfdən də ola bilsin ki, həmin o neft şirkətləri öz vətəndaşına, öz əməkdaşına desin ki, mən daha yaxşı xidmət istəyirəm, daha fərqli bir xidmət istəyirəm. Mən istəyirəm ki, mənim əməkdaşım ancaq özəl klinikalarda xidmət alsın. Ona görə də o özəl sığorta vasitəsilə yenə də o xidmətləri almaq istəyəcək. Yəni bizim bugünkü gün mən bir neçə şirkətlə də danışanda onlar deyirlər ki, biz özəl tibbi sığortamızı davam etdirəcəyik ki, və bizim əməkdaşlar digər xidmətlərdə ala bilsin. Bizim xidmətlər zərfi qeyd etmək istəyərdim ki, ölkədə ümumi göstərilən xidmətlər zərfinin nə qədər tibbi xidmət göstərilirsə, onun 60%-ını əhatə edir ilk dövr üçün. Yəni, kənarda qalan yenə də bir 40% xidmətlər var ki, hansı ki, onu da
üzərinə belə əlavə kimi həmin o özəl sığorta vasitəsilə edə bilərlər. Səhvən, qanuna əsasən bütün əhali sığorta olunan hesab olunur və xidmətlər zərfində nəzərdə tutulmuş tibbi xidmətlərdən yararlanmaqda bərabər hüquqa malikdirlər. Qanunun əhatə dairəsinə gəldikdə bu kimə şamil olunmur? Bu daha çox, belə deyim, əcnəbilərdir, hansı ki, müvəqqəti olaraq gəliblər turist şəklində ölkəyə. Bunlara şamil olunmur həmin bu icbari tibbi sığorta. Cəza çəkmə mərkəzlərində kimlər ki, oradadırlar, yəni onlara da şamil olunur bu. Bəs hərbi hissələrə necə şamil olunur, yoxsa onlara da şamil olunur? Hərbi hissədə xeyr, o da şamil olunur həmin hissə. Çünki onların da öz tibb müəssisələri var. Amma əgər hərbidən kimsə, hansısa hərbi xidmətdə bizim tibb müəssisəsinə yaxın bir şəkildə nəsə ehtiyacı yaranacaqsa, ona xidmət göstəriləcəkdir. Bu günlərdə parlamentdə tibbi sığorta haqqında qanuna dəyişikliklər oldu və dəyişikliyə əsasən icbari tibbi sığortanın xidmətlər zərfi baza və əlavə hissələrdən artıq ibarət olmayacaq. Yəni bu zərf vahid toplu şəklində ambulator, poliklinika və stasionar şəraitdə göstərilən tibbi xidmətləri əhatə edəcək. Sizcə bu dəyişikliyə hansı zərflər səbəb oldu? Bu ümumiyyətlə biz bu icbari tibbi sığorta modelini ölkə üzrə düşünəndə biz digər ölkələrin praktikasına baxırdıq və biz baxırdıq ki, hansı ölkədə ki, bu daha sadə şəkildə qurulursa model, o daha uğurlu olur. Hansı ölkədə ki, bu belə getdikcə daha da mürəkkəbləşdirilirsə, o zaman müəyyən problemlər çıxır ortaya davamlı olaraq. Biz də həmin o xidmətlər zərfinin birləşməsinin də ilk səbəbi ondan ibarətdir ki, bizim belə bir risk var idi ki, müəyyən kateqoriya əhali tibbi xidmətlərdən, sığorta xidmətlərindən kənarda qala bilər. Ona görə də həmin bu müzakirələr nəticəsində dövlət büdcəsindən ki, bu 90 manat, artıq 29 manat qaldırıldı 90 manata ki, vəsait ayrılacaq. Artıq imkan yarandı ki, bütün əhali o xidmətləri verməyə. O xidmətləri verə bilmək üçün də ehtiyac qalmadı ki, bu xidmətlər zərfi ikiyə bölünsün. Baza hissə və əlavə hissə. Çünki daha öncə baza hissənin əsas arxasında duran məntiq ondan ibarət idi ki, bizim vətəndaşlar ki, kim ki tibbi sığorta haqqını ödəmək istəmir hər hansı səbəbdən, ona yenə də müəyyən dərəcədə tibbi xidmətə əl çatanlıq olsun. Yəni bunu yenə də biz vətəndaşı düşünərək belə qərar verilmişdir ki, ən azı bu vətəndaş ilkin səhiyyə xidmətinə dövlət özlərinə götürdü ki, əl çatan olsun. Əgər təcili nəsə ehtiyac varsa vətəndaşa yenə də olsun. Amma artıq indi xidmətlər zərfi, yəni dövlət büdcəsinə ayrılan vəsait qaldırıldığına görə artıq daha geniş biz ondan xidmətlər verməyə imkanı yarandı. Üç rayonda siz hazırlıq çərçivəsində pilot layihələr həyata keçirdiniz, yəni bir praktikada əldə olundu bununla bağlı. Pilot layihələrin keçirildiyi ərazilərdə əhalinin sağlamlıq vəziyyətinə təsirinin bir statistikası var mı sizdə? Ümumiyyətlə, bir ölkənin əgər bu sağlamlıq vəziyyətini ölçmək üçün, deməli, xəstəlik yükü deyilən bir anlayış var. Hansı ki, bütün xəstəliklər üzrə onu ölçürlər, bu şəkildə ölçürlər ki, misal üçün, vətəndaş yaşamalıydı 75 yaşa qədər, amma bu hansı xəstəliyə görə 50 yaşında dünyasını dəyişir. O itirilmiş illər və yaxud da ki, xəstə olaraq neçə ilini itiribdir. Bu şəkildə bir hesablama var, bu bütün dünya ölkələrinin hesablaması olur. Bizdə də bu hesablamaya ehtiyac var və biz də artıq növbəti ildən bunu eləyəcəyik. Pilota gəldikdə, onda daha mən sizə daha dəqiq deyə bilərəm ki, həmin o xəstəlik yükü nə qədər azalıbdır əhalidə. Çünki indi onu biraz çətindir demək ki, bu xəstəlik yükü nə qədər azalıbdır. Amma pilota gəldikdə biz belə deyərdim, bizim misal üçün baxanda cərrahi əməliyyatlarımız 36% artıbdır pilota başlamamışdan qədər. Və bu, biz baxırıq ki, 2016-dan əvvəlki illərdə bu davamlı stabil bu əməliyyatlar haradasa 6000 civarındaydı. Və pilot başlayandan sonra bu artıb 9000 üzərinə qalxıbdır bu cərrahi əməliyyatlar. Stasionar yatışlar 12% artıbdır. Gündəlik xəstəxanaya gəlişlər, təkcə Mingəçevir misal kimi gətirə bilərəm ki, 2000-ə yaxına gəlib çatıbdır. Yəni, gündəlik hər gün 2000-ə yaxın vətəndaş xəstəxanaya gəlir. Yəni, bunların özləri bir göstəricidir ki,
həmin bizim vətəndaşlarımızın bunlara ehtiyacı var idi və müəyyən səbəblərdən onu o xidmətləri ala bilmirdilər. Amma artıq indi onlarda hər hansısa bir maliyyə bariyeri deyin və yaxud da ki, digər bariyerlər biz aradan qaldırdıq. Və bizim də ilk dövrdə də elə məhz çalışmağımız, istəyimiz ondan ibarətdir ki, həmin büyük şimal bölgəsində, digər bölgələrdə başlayanda o bariyeri aradan qaldıraq. O bariyeri qaldırsaq, vətəndaş artıq rahat şəkildə başlasa gəlməyə, tibb məsələlərinə. Ondan sonra digər çoxlu məsələlər var, çünki çoxlu kadr çatışmamazlığı məsələləri var, xidmətin keyfiyyətində məsələlər var. Bunları hamısını tədricən növbəti bir neçə il ərzində aradan qaldırmağı düşünürük. İcbari tibbi sığorta agentliyi olaraq müraciət etmişsiniz vətəndaşlara ki, yanvarın biri tarixindən vətəndaşlar xəstəxanalara öz şəxsiyyət vəsiqələrlə müraciət etməlidirlər. Burada məqsəd nədir? Burada məqsəd əslində vətəndaşın öz xeyrinə olan bir məsələdir. Çünki baxız, biz bizim üçün ən vacib məsələ qeydiyyatın düzgün aparılmasıdır. Yəni, biz bilək ki, bu vətəndaş gəldi, girdi xəstəxanaya, biz bunu müəyyənləşdirdik ki, həqiqətən də bu, o həmin vətəndaşdır və bunun qeydiyyatı düzgün aparıldı, bunun xəstəliyi düzgün orada, diaqnozları düzgün qoyulub sistemdə ki, sabah həmin o vətəndaş növbəti dəfə başqa tibb müəssisəsinə müraciət etdikdə və yaxud da ki, hər hansısa bir səbəbdən əlilliyə müraciət etdikdə və s. olduqda bu kimi hallar olanda onun tarixçəsinə düzgün baxmaq olsun ki, yəni bu vətəndaş həqiqətən də filan tarixdə tibb məsələsinə müraciət edib filan şikayəti ilə. Amma və burada müəyyən artıq səliqə səhman yaranacaq. Çünki təəssüflər olsun ki, biz bəzi xəstəxanalarda görürük ki, xəstəxanaya kim nə vaxt istədi, gəldi, necə gəldi, stasionara və s. şöbələrə keçə bilir rahat şəkildə və bu eyni zamanda həm yatan xəstələri narahat edir və eyni zamanda da bizim üçün də bu proses çətindir, çünki biz bilmirik xəstəxanaya kim daxil olub, xəstə qismində və yaxud da ki, belə deyim, ziyarətçi qismində. Sonra insanları maraqlandıran başqa bir sual da tibbi sığorta kartımız olacaq mı sualıdır? Bu sualı hər zaman verirlər. Tibbi sığorta kartına ehtiyac yoxdur əslində. Çünki artıq əgər vətəndaş öz şəxsiyyət vəsiqəsi ilə gəlirsə və sistem də elektrondursa, buna ehtiyac qalmır artıq həmin o tibbi sığorta kartına. Amma bizim mən əlavə olaraq deyərdim ki, biz yeni bir məhsulun üzərində hal-hazırda çalışırıq. Bu, bildiyiniz kimi, biz xəstəxanalarda nağdsız ödənişlərin qarşısını almaq istəyirik. Yəni ki, bu, publik hüquqlu şəxslər haqqında qanunda da öz əksini tapır. Yəni, bu nə deməkdir ki? Yəni, vətəndaş artıq gələndə kartla ödənişlər həyata keçsin xəstəxanalarda. Biz də bir bankla bunu danışıqlar aparmışıq artıq. Belə bir həmin bankla bizim kartın müştərək bir kart üzərində çalışılıbdır ki, vətəndaş xəstəxanaya gələndə o kart vətəndaşa veriləcək və o vətəndaş onun içinə artıq müəyyən bir vəsait qoyduqdan sonra xəstəxanada ödənişlərini kartla həyata keçirə bilsin. Yəni, bütün vətəndaşlara bu təklif olunacaq. Yəni, bəli, bu təklif olunacaq və yaxud da ki, vətəndaşın öz bank kartı varsa, o həmin o kartdan da istifadə edə bilər ona da. Amma bu prosesi maksimum yüngü hasan şəkildə edəcək. Yəni, vətəndaş banka getməsin, sənəd toplusu toplamasın, bu daha hasan bir məhsul olacaq. Bəs tibbi xidmətlərin keyfiyyətinə necə nəzarət olunacaq? Xidmətin alıcısı olaraq sizin hansı işiniz olacaq? Tibbi xidmətin keyfiyyəti bu kifayət qədər geniş bir anlayışdır. Bunu mən hər dəfə çalışıram, geniş şəkildə izah verim. Bilirsiniz, keyfiyyət həkimin xəstəni müalicəsindən tutmuş, ona davranış, ona nə dərəcədə dərmanların düz təyin olunması və yaxud da ki, dərmanın ümumiyyətlə olub-olmaması tibb müəssisəsində vətəndaşa laqeyd yanaşılıb-yanaşılmaması, bu kimi bütün bu amillər keyfiyyətə təsir edən amillərdir. Bütün bu amilləri aradan qaldırmaq qısa zamanda bu kifayət qədər, belə deyim, mürəkkəb bir prosesdir. Bizim növbəti ildə, deməli, tibb müəssisələri üçün 20 keyfiyyət standartı yazmışıq. Və bu 20 keyfiyyət standartı infeksion nəzarətdən tutmuş, xəstə ilə müraciət, xəstənin məlumatlarının konfidensiallığı, bu kimi bütün məsələlər həmin o keyfiyyət standartlarında öz əksini tapıbdır.
Amma bu keyfiyyət standartları 20 azdır. Əslində bu 200 daha çox olmalıdır. Növbəti ildən həmin o 20 standart tətbiq olunacaq. Artıq tibb müəssisələrində də bu belə deyim, kommunikasiya olunur və bunu biz çox yaxın şəkildə monitor edəcəyik. Yəni bu keyfiyyət standartlarına nə dərəcədə riayət olunur, olunmur. Bu bir deməli keyfiyyət standartını təsir edəcək bizim görəcək işimiz. Digər məsələ, bildiyiniz kimi artıq xəstəxanalar maliyyələşəcək göstərdiyi xidmətə görə və bizim də burada böyük bir həkim ekspertizamız var. Hansı ki, xəstəxana hər ay bizə göstərdiyi xidmətləri bizə təqdim etdikdə, bizim həkimlər də baxacaqlar ki, nə dərəcədə müalicə, diaqnostika, müayinə düzgün aparılıb, aparılmıyor. Və bu, davamlı olaraq xəstəxanalarla ünsiyyət qurulacaq ki, yəni bu xidmətləri siz ehtiyac olmadan görmüşsünüz vətəndaşa. Bu, ona ehtiyac yox idi. Və bu şəkildə də bundan da, bu da başqa bir nəzarət mexanizmidir. Amma mən sizə deyim ki, yəni ən çox bizim istədiyimiz ondan ibarətdir ki, ilk növbədə bizim həmvətənlərimiz tibb məsələlərinə müraciət etdikdə onları birincisi maliyyə məsələsi narahat etməsin ki, yəni mənim müəyyən vəsaitim, xərcim çıxa bilər tibbi xidmətə. İkincisi də ki, orada bir qayğı görsünlər. Yəni bunun onun ehtiyacına laqeyd yanaşılmasın. Yəni və istədiyi şəkildə də xidmətləri ala bilsin. Ona görə də bunlara nail olmaq üçün kifayət qədər belə deyim ehtiyac var ki, çoxlu işlər görməyə və biz bunu görəcəyik. Yəni biz buna inanırıq. Sadəcə buna vaxt lazımdır. Təşəkkür edirəm Zəhra, çox sağ olun. Siz sağ olun. Xatırladım ki, müsahibim icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin idarə heyətinin sədri Zəhra Əliyevdir.